Yahudçilikdə dəvət yoxdur. Dinə dəvət deyən bir proses yoxdur. Əksinə, qadağandır. Almanlara nifrət edirsinizmi? Yahudi dininə mənsub olmaq üçün gərək Yahudi anadan anadan olasın. Yahudilər lənətlənmiş və ya seçilmiş xalqdır deyə bir fikirlər var. Bu, reallığı əks etdirirmi? Yahudi həm milliyyətdir, həm də dindir. Tam din də demək olar, bu həyat tərzidir. Yahudilik bir həyat tərzidir. Hər bir xalqın, hər bir yaradılışın özünün missiyası var. Bu da seçilmiş deməkdir. Bütün Yahudilər iş həyatında oradadırmı? Bu ittihamı deyən insanlar eyni zamanda deyirlər ki, dünyanı Yahudilər idarə edir. Salam, mən Hüseyin Ağayın təqdimatında üzləşməyə baxışıq. Bugünkü qonağımız Yahudi. Salam, xoş gəlmişsiniz. Salam, xoş gördük. Özünüzü qısaca təqdim edin. Ravin Zamir İsayev, 42 yaş. Of, yaxşı, xoş gəlmişsiniz yəni. Yahudiliyin əsas fəlsəfəsi nədən ibarətdir? Əslində, sualınız biraz həm asan görsənir, amma əslində çox qəliz sualdır. Çünki Yahudi dini 3000 ildən çox yaşı olan dindir və tarixi də çox uzundur. Kitablar dərdindən artıq çoxdur. Tövratdan savayı müqəddəs kitabların kifayət qədər var. Lakin, belə deyək də, Yahudi Ravinindən bu sualı soruşanda hər zaman, deməli, Rabbi Akiva bizim bir dini alimimiz olub, 2000 il bundan öncə yaşayıb. Rabbi Akivanın bir kəlamı var. Yahudi dininin əsas fəlsəfəsi özünə rəva bilmədiyin şeyi digərlərinə etmə. Əsas fəlsəfə bundandır. Mən elə gəlir, tək Yahudi dinin yox, tüm dinlərin, insansevər dinlərin, ümumiyyətlə bütün hətta inanlı olmayan insanların da əsas fəlsəfəsi, yaşam tərzinin fəlsəfəsi olmalıdır ki, insanlar elə bir-birindən, özünlə necə istəyir ki, digərə rəftar eləsin, onlar da özgələrinə rəftar. Yəni, özünə rəva bilmədiyini özgəsinə etmə. Əsas fəlsəfədir və əlbəttə ki, bundan savayı da ki, Allaha itayət, Allahın buyruqlarını yerinə yetirmək, Allah da insanı əbəs yerə yaratmayıb, hansısa bir məqsədlə yaradıb, müəyyən missiya var. Hər bir insanın, hər bir xalqın bu dünyada müəyyən missiyası var ki, o missiyanı tam yerinə yetirməlidir və insan da bu missiyanı yerinə yetirməyə qadirdir. Yəni, Allah da bu gücdə ona verir. Və Yahudiliyin də əsas fəlsəfəsi budur ki, insan öz missiyasını bu dünyada ona ayrılmış, yəni illər ərzində öz missiyasını bu dünyada layiqincə yerinə yetirsin. Və mən bildiyim qədərilə ilk tək Allahlıq dinidir də, düzdür? Bəli, Yahudi dini ilk monoteist din kimi dünyaya gəlib, tarixə nəzər salsaq, hal-hazırda desək ki, 3 monoteist din var, yəni Yahudi dini, Xristiyan dini, İslam dini və tarixə nəzər salsaq, tarixən ilk Yahudi dini gəlib və ilk müqəddəs kitab da, yəni Tövrat kimi Musa Peyğəmbəri vasitəsilə Yahudilərə Allah da Allah tərəfindən verilib və digər monoteist dinlərin də Tövrata yanaşması, Tövratdan gətirilən statlar filanla özünüz bilirsiniz ki, orada boldu. Azərbaycanda belə bir statistika var, nə qədər Yahudi var və bu icmanın, bildiyim qədərilə cəmiyyəti də var, Yahudilər cəmiyyəti. Və mən bilmək istəyirdim ki, Azərbaycanda Yahudilər üçün öz fəaliyyətlərini, ibadətlərini yerinə yetirmək üçün, həyata keçirməsi üçün şəraitlər varmı? Ümumiyyətlə, Azərbaycan unikal bir dövlətdir, unikal bir yerdir. Azərbaycan xalqı da unikal bir xalqdır. Çünki əfsuslar olsun ki, indi dünyaya baxdıqda həm Avropaya, həm Amerikaya, demək olar ki, dünyanın heç bir ölkəsində Azərbaycanda yaradılmış dini azıqlara üçün yaradılmış mühit, yaradılmış şərait dünyanın heç bir yerində yoxdur. Bundan əlavə deyərdim ki, Azərbaycanda Yahudilərin min illər boyu yaşamağı yəni tarixçilər tərəfindən təsdiq olunur və bu illər ərzində yəni hansısa bir antisemitizm və yaxud digər faktlar biz tərəfindən yəni tarixdə olmayıb və şükür Allah indi də yoxdur. Və bu da həm Azərbaycan xalqının dərin mədəniyyətindən, həm Azərbaycan rəhbərliyinin, cənab prezidentin
multikulturalizm siyasətindən əlbəttə ki, bəhrələnir və Azərbaycan bu mənada digər ölkələrə əlbəttə ki, örnəkdir. Azərbaycanda dediyim kimi, yəhudilər ta qədimdən Azərbaycan torpaqlarında məskunlaşmışlar, bura köç etmişlər və ən böyük icma dağ yəhudiləri icması da Azərbaycan dağ yəhudiləri icmasıdır. Mən də dağ yəhudisiyəm. Haradasa dəqiq bilmək olmaz, bilirsiniz, yəhudilərin yəhudi sayılan insan anası yəhudidirsə, demək yəhudi anlamına görə, yəhudi qanununa görə həmin adam yəhudidir. Yəni anasının ana xətti, anasının anası və s. Bəli. Azərbaycan daha çox insanlar ata tərəfi əsas götürür deyənə, yəni milliyyət baxımından əsas götürür deyənə demək çətindir, amma baxsaq əgər ana ilə götürsək, çünki qarışıq ailələr çoxdur və Sovet vaxtı daha da çox olub, eleni də çoxdur. Ana ilə götürsək, onda biz doğrudan da ciddi rəqəmlərə gəlib çıxa bilərik. 30 min, 40 min rəqəminə çata bilərik. Amma biz fikirləşirik ki, dəqiq belə statistika da yoxdur. Biz fikirləşirik ki, 30-35 min doğrudan da Azərbaycanda yəhudilər var. Demək olar ki, yəhudilər doğrudan çox aktivdir həm Azərbaycanın ictimai-siyasi həyatında, həm öz icmalarının da, daxilində də aktivdir. Azərbaycanda hal-hazırda 7 yəhudi icması var. Bakı şəhərində 3 icma var. Sumqayıt şəhərində icma var. Oğuzda, Qubada icmalar var. Ondan əlavə yəhudi qəbristanlıqları müxtəlif rayonlarımızda, kəndlərimizdə durur, harda ki, əvvəllər yəhudilər qalır və dövlət tərəfindən qorunur çox yaxşı. Azərbaycanda hal-hazırda Bakıda 2 yəhudi orta məktəbi var və uşaq bağçaları da var, gənclər klubu var. Gənclər üçün və yaş ahıllar üçün, yaşlılar üçün müəyyən proqramlar həyata keçirilir. Həm monitor proqramlar həyata keçirilir, həm tədris proqramları həyata keçirilir. Yəni ki, dünya hər bir yerdə olduğu kimi Azərbaycanda da yəhudi icması inkişafdadır daim və onların inkişafı üçün çox yaxşı şərait yaradılır. Bir fərqlə odur ki, bizdə antisemitizm yoxdur, bizdə belə güclü qoruma şükür Allaha ehtiyac yoxdur. Digər ölkələrdə, Avropanın ölkələrində belə deyək ki, sinagoqları az qala tankla qorusunlar. Bizdə şükür Allaha elə bir şey ehtiyac yoxdur və mən əminəm ki, heç ehtiyac da olmayacaq. Çünki biz Azərbaycanda yaşayan bütün insanlar, bütün milliyyətlərin nümayəndələri burada bir ailə kimi yaşayırlar. Zəfərlə bitən Qutax günü müharibə zamanı da bunu, bizim birliyimiz bunu bir daha göstərdi. Bəs yaxşı, cəmiyyətdə yəhudi olduğunuza görə nə kimi çətinliklə qarşılaşmışsınız? Və sizcə insanların yəhudi inanclı insanlara qarşı yanaşması necədir? Azərbaycanda. Azərbaycan cəmiyyətində mən deyərdim ki, nəinki yəhudi, hansı millətin nümayəndəsi olursa olsun, ona görə çətinliklə üzləşmək məncə inanmıram ki, belə bir şeylə kimsə... Dini tərəfdən əslində mənə maraqlı ki, xeyr, inancına görə. Xeyr, mən nə mən, nə də mənim, yəni belə sinagoga gələnlər, bizim şagirdlər filan, mən eşitməmişəm ki, kimsə yəhudi olduğuna görə hansısa bir çətinliklə üzləşin. Əksinə, biz daha da hörmət görürük və bayaq da dedim sizin sualca cavab olaraq, Azərbaycanda hal-hazırdakı insanlar arasında olan mühit bu Azərbaycan xalqının yüksək mədəniyyətindən irəli gəlir. Ailə tərbiyəsindən irəli gəlir. Və əgər ailə tərbiyəsi düzgündürsə, ailədə övladlara düzgün yönəm verilirsə ki, bütün insanlar qardaşdır, əlaxsus da Azərbaycanda yaşayan biz hamımız bir ailəyik. Bakının köhnə məhəllələrinə baxın, hər bir millətin nümayəndəsi bir məhəllədə yaşayırdı və uşaqlar bir yerdə böyülür, bir-birin dillərini də hətta bilirdilər. Bu mühitdən biz böyümüşük. Nəinki Bakıda, digər rayonlarda, Quba rayonunda məsələn dünyanın yeganə kompakt yaşayan yəhudi məskunlaşması var orada, Qırmızı qəsəbə dediyimiz Quba rayonunda. Çoxlarımız olub, turistlər də, xaricdən gələn qonaqlarımız da, diplomatik korpusun nümayəndələri də ora heyran olurlar gəlib görəndə necə bir mühit var. Baxın, görün necə rahat yaşayırlar. Yəni ki, onlar hansısa bir problem olsaydı, yəqin belə kompakt məsumlaşdırlar da əlbəttə ki, olmazdı. Ona görə də biz tamamilə demək olar ki, əksinə mən sizə ayrı sezdiyim, digər ölkələrdən qonaq gələn yəhudilər arzularındadır ki, necəsə bura köçsünlər, burada yaşasınlar, mühitdə saf İminə mühitə görə, sırf mühitə görə. Yəhudilər lənətlənmiş və ya seçilmiş xalqdır deyə bir fikirlər var. Bu reallığı əks etdirirmi? Baxın,
Bu siz verdiğiniz sualda esas iki hissedən ibarətdir Evet. doğrudan da. O seçilmiş sözün əvvəl mən izah edərdim. İlk növbədə Yahudilər seçilmişdir. Yəni tezisini Yahudilərin özlərinə yazırlar. Yəni Yahudilər özləri üçün deyirlər ki, biz seçilmiş xalq. Yahudi fəlsəfəsinə görə Yahudi xalqı seçilmiş dedikdə digərindən yaxşı demək deyil o. Və digərindən yaxşı cəhətdə fərqlənmiş demək deyil o. Sadəcə olaraq hər bir xalq özünün, hər bir insan, hər bir individuum, hər bir xalq, yenə deyim, özünün missiyasının bu dünyada yerinə yetirməsi üçün seçilib. Yəhudilər deyəndə ki, Yəhudilər seçilib, yəni özünün missiyası, müəyyən missiyasını bu dünyada yerinə yetirmək üçün seçilib. Nə məna? Çünki Allah Taala heç nəyi, heç vaxt, heç zaman əbəs yerə yaratmır. Allah Taalanın heç bir əməli əbəs ola bilməz. Çünki o müdrikliyin idealıdır. Yəni müdriklik dedikdə onun ən ideal forması Allah Taaladır. Belə deyək də, ən tam forması Allah Taaladır və ondan irəli gəlir. Və seçilmiş deyəndə Yahudilərin də özünün missiyası var. Tövrətin qanunları var. Onların yerinə yetirmək missiyası Yahudilərin boynuna düşür. Baxın, bayaq da biz dedik, monoteizm məsələn. Tək Allaha inam, yəni tək Allaha inam, inam da Yahudilər tərəfindən birinci dəfə insanlara, bəşəriyyətə Yahudilər olub tək Allaha inanıb. Bu da missiyanın bir hissəsidir. Anlayırsınızmı? Yəni hər bir xalqın, hər bir yaradılışın özünün missiyası var. Bu da seçilmiş deməkdir. O ki, qaldı sualınızın digər hissəsinə, bu lənətlənmiş tezisinə, yəni bilirsiniz, adətən bu sözü, bu ittihamı deyən insanlar eyni zamanda deyirlər ki, dünyanı Yahudilər idarə edir. Yəni, mən bir dənə belə sualım var idi, bundan sonra sözünüzü kəsirəm. ki, belə fikir var ki, Yahudilər dünyanı idarə edir. Onun da səbəb nədir? Dünyada o ailələr, köklü ailələr var da, Rothschildlər, Rockefellerlər. Onların Yahudi olduğunu bilirlər deyə buradan o lənətlənmişə də gəlib çıxmağa bir şeydir. Bilirsiniz nədir? Bura biraz absurd yaranır. Nə mənada? Əgər bir milliyyət lənətlənibsə, onda dünyanı onlar necə idarə edir? Əgər Allah Taala onları lənətləyibsə, onda Allah Taala necə imkan verir ki, onlara güya ki, dünyanı idarə etsin? Yəni absurd. Onu da eyni adamlar deyir, bunu da eyni adamdan deyir. Bir sınav Allah da Allah bir orada. Allah Taala bir bəndəsini niyə lənətləsin ki? Sınaq. Sınaq sınaqdır. Sınaq lənət demək deyil ki. Bilirsiniz, lənətlənmə tezisi onu öz deyənlər özləri fikirləşsinlər yaxşı. Onları lənətləyiblər deyə düşünür ki, insanlar ki, lənətlənməyə mən əgər siz deyirsiniz, sual verirsiniz əgər mənə, mən fikirləşirəm ki, öz fikrim deyil. Yəni bəli, bu fikri səsləndirənlərin düşüncəsinə girib də oradan bir şey çıxartmaq istəyirəm ki, bəlkə də Allah Taala onları elə lənətləyib ki, sınaq kimi verib ki, onların idarə elədiyi və qurduğu siyasi bir dünyadan söhbət gedir, necə davam edəcək və buna bizlər cavab onun olaraq sınaqdan necə keçəcək? Ya, buna cavab olaraq mən deyə bilərdim ki, lənət ayrı bir şeydir, sınaq ayrı bir şeydir. Sınaq hər bir insan milliyyətindən, dinindən asılı olmayaraq Allah Taala onu sınağa çəkir və çəkməlidir. Bunun yaradılışının mənası ondadır ki, insan sınağa çəkilib yaxşı ilə yamanın arasında seçim edə bilsin. İnsanda Rusça ona svavada voli deyirlər də. Svavada voli. Seçim azadlığı. Seçim azadlığı, belə deyək. Seçim azadlığı hər bir insanda. İnsanı, üzr istəyirəm, heyvandan ayıran, yeganə bir ünsün onun şuurudur və şuurunda olan seçim azadlığı. Heyvanın da şuuru var, müəyyən şuuru var, reflekslər üzərində qurulmuş şuuru var. İnsanın isə seçim azadlığı var. İnsanın robotdan, digər məxluqlardan, hətta mələkdən, mələklərdən belə fərqi, üstünlüyü ondadır ki, Allah Taala ona seçim azadlığı verib. Seçim azadlığı da insanın ən böyük həm silahıdır, yəni gözünə qarşı silahıdır, da həm düşmənidir, belə deyək, həm də onun alətidir, yəni lazım olan missiyasını yerinə yetirmək üçün alətidir. Ona görə də o ki, qaldı seçim məsələsinə, Allah Taala bütün insanları seçim qarşısında hər zaman qoyur. Ki insan öz seçimini etsin və ona uyğun olaraq o ya cəzasını və ya da yaxud da mükafatını alsın. Bu bir. O ki, qaldı lənətlənmiş məsələsinə. Baxın,
Yahudi xalqının 3004 Yahudi xalqının Tövrat alandan indiyənə kimi 3400 ildən çox tarixi var. Yahudi xalqı Tövratı alıb Misir səhrasından keçib Musa peyğəmbərin başlığı altında Misirdən çıxıb səhrada 40 il keçid edib İsrail torpaqlarına, yəni Avraham, İtsaq, Yaquva, İbrahim, İtsaq və Yaqub peyğəmbərə vəd edilmiş və onların övladlarına vəd edilmiş torpaqlara gəlib köçüb. Onlara müxtəlif imperiyalar Yahudi xalqını məhv etmək çalışıb. Assiriya, Yunanlar, Roma imperiyası, faşist Almaniyası və s. və s. Baxın, indiyənə kimi deyirlər ki, Yahudilər çox müvəffəq xalqdır. 3400 il keçib, bizim məhv eləmək istəyən imperiyalarından ancaq daşlar, hansısa bir tarixlər, dəqiq bilinməyən geografik xəritələr qalıb. Yahudi xalqının ətərbaycələrdə qalıb. Lənətlənmiş xalq məncə Nobel mükafatları arasında bu boyda belə bir faiza malik olmazdı. Bu, Yahudi xalqının digərlərə üzərində üstünlüyü haqqında demir. Bu, sadəcə mən sizə izah eləmək istəyirəm ki, yəni Allah Taala istər Yahudi xalq olsun, istər digər xalq olsun, bütün insanı lənətləyər. Bütün xalqı, onun hətta dünyaya gəlməmiş övladların sırf Yahudidir deyənə. Sırf Yahudidir deyənə necə lənətləyə bilər? Bütün Yahudilər iş həyatında oğurludurmu? Doğrudan da belə bir fikir var ki, Yahudilər nəyə görə müəyyən sahələrdə uğur qazanıb uğururlar. Həm istər iş həyatında, biznesdə, istər elmdə və s. Mən elə gəlir ki, mən fikirləşirəm ki, bu sahədə Yahudilərin digər xalqlarının belə bir fərqi yoxdur. Lakin bir balaca bir onu əlavə edə bilərəm ki, bizdə biraz uşaqları etmələri tərbiyə zamanı biraz fərqli tərbiyə olunur. Övladlara çalışırıq ki, bunu Tövrat da tələb edir, bunu bizim dini kitablarımız da tələb edir. Övladlara çalışırıq ki, imkan dairəsində, ailənin maddi imkanı dairəsində çalışırıq ki, maksimal dərəcədə övladlara investisiya edək. Yəni ki, onun təhsilinə, amma onun özünün marağını nəzərə alaraq. Yəni, valideyn əgər istəyirsə, uşaq həkim olsun, uşaq istəyirsə, musiqiçi olsun, bir neçə dəfə izah eləyəndən sonra ki, həkim daha maraqlıdır, məsəl üçün, bu mühitdə, bu ölkədə. Yenə öz seçimində qalırsa. Görürsünüz ki, yox, uşağın meyli musiqə, biz əlimizdən gələni eləməliyik ki, o ən yaxşı musiqiçi olsun. Məsəl üçün, uşaq şəkil çəkir, 3 yaşında, 4 yaşında, yəni uşaq şəkil çəkir, gəlir anasına, deyir, bax, mən sənə çəkmişəm və yaxud da ev müziği çəkmişəm. Əlbəttə ki, cızma qarat da. Onu ana əslində götürüb, onu tək Yahudilər hamı ilə, onu əslində ana götürüb ramkaya qoyub asmalıdır. Divardan asmalıdır, deməli, nə gözəl, sənin nə gözəl əl işin var. Yenə çək. Qiymət verməlidir. Yenə elə. Qiymət verməlidir, hər bir şey. Həm də uşaq alqışlamalıdır, deməli, hə, çox gözəl. Bax, görsən, bugün dünənkindən daha yaxşı üzvü aparırsın. Hələ cüzi bir fərq varsa da o dəqiqə. Yəni, cəzalandırmaq lazımdır, amma çalışmaq lazım deyil ki, dərhal cəzalandırasın. Uşağı cəzalandırmamışdan öncə insan gərək sakitləşsin. Məsələn, təsəvvür edin, siz evə girirsiniz, görürsünüz uşaqlar alt üst edib. Yəni, təzə nəsə almışsınız, cızıb, rəngləyib, təzə aboy vurmuşsunuz, gəlib flamasterdən sənət əsəri yaradıblar da orada. Hə, hamımızın başına gəlib, sənət əsəri yaradıblar. Bizdə nə yazır, kitabda nə yazır? Uşaqları cəzalandırmaq lazımdır. Belə şeylər ki, ola uşaqlı bilməli nə olar, nə olmaz. Amma cəzalandırmağa keçməmişdən öncə sən oturmalısan, sakitləşməlisən və elədiyin cəzanın hansı olması, cəza vaxtı, prosesi vaxtı tam özünə, yəni ki, adaviçi və açıqda, yəni öz-özünün hansı, nə inəməyə haqqında dəqiq bilməlisən. Yəni ki, özündən çıxmış formada histi-fisti heç vaxt olmaz. Histi-histi uşağın cəzalandıran uşağın düşmənidir. O uşağı sevmir, heç kəs sevmir. Yəni ki, belə bir tezis var. Yəni, sakitləşməlisən, sakit, götür-qoy eləyib, ondan sonra fikirləşmə, bunu cəzalandırım və nətər cəzalandırım.
Ola bilər ki, siz sakitləşəndən sonra başa düşürsünüz ki, yox, heç günah özümdədir. Mən buna niyə açıq qoymuşam ki? Bu uşaqdır, başa düşüb, sakitləşib. Və bununla da siz Allah eləməmiş hansısa bir problemin, psixoloji, uşağın ən azından deyirəm, ən aşağısı, fiziki dayanara qoyuram qurağa, uşağın psixoloji probleminin qarşısını almalı olursunuz. Və uşaq öz ailəsində, öz mühitində normal böyüyür. Yəni, özünün problemini ilk növbədə anası ilə, atası ilə bölüşür. Eləmir. Mənə elə gəlir, hər bir insan, hər bir ailə, hər bir milliyyət ailəsində... Belə olmalı. Məncə belə olmalıdır. Biraz ailə canlı olmalıdır insanlar. Uşaqlarına çox fikir verməlidir. Və əlbəttə ki, bütün investisiya məsələsi gələndə, yəni, bahalı maşın əvəzinə yaxşı tədris yeri uşaq üçün seçməlidir. Ən böyük investisiya odur. Və ona görə də bir də ki, həm də mən onu deyə bilərdim ki, bilirsiniz də tarix boyu antisemitizm, ağır pogromlar, belə deyək, yəhudilərə qarşı həm tarixdə, orta əsrlərdə də, Avropada da müxtəlif ittihamlar, çünki yəhudilər, məsələn, xristiyan ölkələrində yaşadıqda xristiyanlar çalışıb ki, onlar xristiyanlığı qəbul etsin, yəhudilər öz dinlərinə davam edir. Ona görə, məsələn, İspaniyadan yəhudilərin qovulması olub, çox ağır günlər yaşayıb yəhudilər. Və bu problemlər, bu ağır bəlalar deyək də yaşadığına görə yəhudilər hər zaman öz övladlarına maksimal dərəcə normal həyat, yəni maksimal dərəcə qorumaq üçün onlara savad verməyə çalışıb. Təsəvvür eləyin ki, məsələn, Sovet vaxtı, Sovet dönəmində limit var idi də. Məsələn, Azərbaycanlılara da, digər millətlərin nümayəndələrinə də ali məktəblərə daxil olmaq limiti var idi. Yahudilərə də bu limit var idi. Və yahudilərə olan limit ən ağır limitlər idi. Ən çox limit yahudilərə idi ki, ən minimal dərəcədə yahudilər qəbul olsun. Hətta yahudilərin çox yaşayan şəhərlərində, Odessa kimi şəhərdə filan, yahudilərə limit var ki, ali məktəblərə daxil olmaq limiti. Buna baxmayaraq, alimlərin çoxsu, belə dünya görkəmli alimlərin çoxsu yahudidir. Yəni, Rusya belə bir söz var da, yahudi xalqı, yevreyski narod život vapriki, baxmayaraq. Yahudi xalqı baxmayaraq yaşayır. Allaha çox şükür ki, yaşadığımız cəmiyyətdə, yaşadığımız ölkədə belə bir şey biz üzləşmirik. Biraz çox şükür ki, Azərbaycan yahudilər belə şeylərdən uzaqdır və yadırğıyıb. Və ümumiyyətlə, xarici ölkələrdə baş verən hadisələr, antisemitik hadisələr, yahudilərə olan hücumlar və s. Biz üçün qəribə gəlir ki, yəni necə yəni bu filan kəs, məsələn, Rusdursa, mən onu necə özüm eləyə bilərəm, nə olsun ki, olur. Bizdə belə bir, biz başa düşmürük onu, yəni biz çox şükürlər olsun ki, biz belə bir uzaqdır. Bilirsiniz, həmin bu mühitdə ki, böyüyür bu ailələr tarix boyu, ona görə də o gətirib çıxarır ki, uşaq mübariz olur. Uşaq deyir ki, bəli, mən yahudiyəm, mən öz xalqıma sadiqəm. Və mən öz misiyamı yerinə yetirəcəm, çünki mən alim olmalıyam ki, mənim xalqım da yaşasın, mənim xalqım da qüvvətli olsun. Bəs uşaq oxumaq istəməyəndə nə qərar verirsiniz? Olur elə bir şey ki, uşaq oxumaq istəmir. Uşaq oxumaq istəmir. Yahudi bir ailəsində bir uşaq ümumiyyətlə oxumaq istəmir. Uşaq oxumaq istəmir, deməklə ondan ən gözəl zərgər çıxa bilər, ən gözəl çilingər çıxa bilər, ən gözəl boyaçı çıxa bilər. Astronom çıxa bilər, yumorist çıxa bilər, artist çıxa, aktyor çıxa bilər. Elə şey yoxdur ki, insanın hansısa bir talantı olması. Yahudidən və yaxud qeyri-yahudidən. Fərqi yoxdur. İnsan Allah-Taala, bilirsiniz, insan, Rusça deyilər, çilavek vinet tvarenya, belə deyək də, insan yaradıcının tacıdır. Hər bir insan unikaldır, hər bir insan bir dünyadır. Onun müxtəlif talantları var, müxtəlif digərlərinə xas olmayan talantları var, imkanları var. Sadəcə olaraq onu yardım eləmək lazım uşaqlıqdan ki, o üzə çıxsın. Demək olmaz ki, 100% hamı idealdır. Yahudilər digər xalqlar kimi, yəni inanın ki, yəni necə deyim sizə, heç bir nəsə də fərqlənmir. Biraz yanaşmada ola bilsin fərqlənir. O da ki, həmin yanaşmanı digərlər də məncə tətbiq eləsəydilər və tətbiq eləsələr, eyni nəticələr gəlib çıxarlar. Yəni, burada öyle bir şey yoxdur. Və
Bayaqdan bir dənə belə sual vermək istəyirdim. Yenə danışıqlarımıza uyğun ki, yahudiləri neçə illərdir, neçə min illərdir qovurlar, bunlara qarşı qətliyyəm olub, yahudiliyin qarşısını almaq istəyiblər və s. Ona əsaslanıb bir belə bir sual, almanlara nifrət edirsinizmi? İlk növbədə lakonik olaraq cavab verə bilərəm, əlbəttə ki, yox. Hər alman faşist demək deyil. Bəzi insanlar fikirləşir ki, alman dedikdə elə o köhnə sovet filmlərdən o alman əskərləri filan gözlərinin önünə gəlib demək odur ki, almanlar hamısı faşistdir. Əlbəttə ki, yox. Çünki sovet vaxtı İkinci Dünya müharibəsi haqqında çoxlu filmlər olub və çoxlu məlumatlar verilib və ona görə də bizim insanın orta statistik insanımızın zehnində alman dedikdə qəddar, faşist, zalım bir insan kimi yəni fikir formalaşdırılır. Əlbəttə ki, mən almanlara nə mən, nə hansısa bir mən tanıdığım yəhudi almanlara bir xalq kimi nifrət etmirik. Almanların arasında çox gözəl insanlar, bayaq dedim, yüksək mədəniyyətə malik olan insanlar və hal-hazırda Almaniyanın, İsrailin diplomatik əlaqələri çox gözəldir. Ümumiyyətlə, dost və strateji müttəfiqlik əlaqələri də var, belə deyək. Almaniyanın özündə faşizm ideyalarına qarşı çox böyük mübarizə var. Dilindən, dinindən, dövlətdən fərqli olmayaraq, əlbəttə ki, faşizm yol verilməzdir. Fərqi yoxdur, hansı zamanədədir, hansı milliyyət nümayəndələridir, əgər bir insan faşistsə, əgər bir insan fikirləşirsə, insan kimi bu, digər irqlərdən, bunun irqi digər irqlərdən, bunun xalqı digər xalqlardan sadəcə olaraq üstündür. Heç bir fikir, heç bir əsası olmayaraq, heç bir məntiq olmayaraq sadəcə olaraq üstündür. Əlbəttə ki, bu yol verilməzdir və istənilən cəmiyyətdən bu belə bir hallar çıxmalıdır. Onu deyə bilərəm bu haqda. Belə bir sual verim. Necə ki, İslamda bildiyimiz şiə və sünni təriqətləri var. Yahudilikdə də eşitdiyim ortodoks, mühafizəkar və reformist deyə bir məzhəblər var. Səhv eləmirəmsə. Və bunlardan hansı məzhəb sizə daha çox uyğundur və ümumiyyətlə bu məzhəblər haqqında biraz qısaca məlumat almaq istəyirəm. Gözəl sualdır. Bilirsiniz, yahudçilikdə əsasən ümumiyyətlə yahudi dininin indiyənə kimi olan forması ortodoksal olub. Azərbaycan yahudiləri icmadan asılı olmayaraq hər zaman ortodoksal yahudi cərəyan olub, ortodoksal yahudilik olub. Digər sadalanmış formalar isə bu modernizmin töhfəsidir. Dediyiniz reformizm yahudi qanunlarını müasir zamanı adaptasiyasından başqa bir şey deyil. Yahudilər əlbəttə ki, bir-birindən fərqlənir. Necə fərqlənir? İcmalarla fərqlənir. Yahudilərin demək olar ki, yarısı Avropa ölkələrində yaşadığından onlar Avropa yahudiləri və yaxud yahudilində Aşkinaz yahudiləri deyirlər. Onlar öz biraz mentalitetinə görə, yaşadış formasına görə, yaşadığı ölkələrin onlara təsir edən mental düşüncələrinə görə şərq ölkələrində yaşayan yahudilərdən fərqlənir. Biraz da dinimizdə adət qanunlar yox, təkrar edirəm, qanunlar yox. Adət ənənələrimizdə biraz fərq var. Yəni, çox da bir qədər fərq var. Amma dua formasıdır, Tövratımızdır, digər müqəddəs kitablardır. Məsələn, mənim müəllimlərim, yəni Ravim kimi müəllimləri oxuduğumda çoxsa Aşkinaz yahudilər olub. Yəni, bizdə belə fərq yoxdur ki, bu digər təriqətdir, bunun fikri mənim fikrimə ziddir və yaxud da qız alıb qız verməyək, belə bir şey, elə bir şey qətiyyən yoxdur, heç vaxt da olmayıb. Yəni, geografik, mental fərqlər var yahudi icmaları arasında. Sadalığınız, o cəryan dediyiniz o faktorlar, yəni ki, reformist filan, onlar, yenə deyirəm, o modernizmin bizə verilən bəhrəsidir. O, hər bir dində elə bir fikirlər, elə bir, belə deyək də, inqilabçı fikirlərlə gələn insanlar olur, öz ətrafında insanlar yığır, mövcud olan dini dəyişdirmək fikirləri olur, hansısa bir yeniliklər onu daxil edir. Amma mənə elə gəlir ki, Allah-Taalanın verdiyi din
müqəddəsdir, o hər zaman üçündür. Və zamandan asılı olmayan insan bilməlidir ki, həqiqət birdir. Və Allah Taala bütün zamanlar üçün öz kəlamını, öz müqəddəs kitabını insanlara verib. Tövratdan başqa digər Yahudilikdə müqəddəs kitablar varmı? Yahudi müqəddəs kitabları, ümumiyyətlə bunlar Tanax adlandırılır. Tanax abbreviaturadır, yəni ki, əsas sözlərin baş hərflərindən, üç sözün başı Tora, Neviim, Kutuvim, yəni Tövrat, Peyğəmbərlər, Neviim və yazılanlar, Kutuvim. Ümumiyyətlə bu 24 kitabdır. Onların ilk 5 kitabı Tövratdır. Aha. Bildiyimiz Tövrat, yəni bütün insanların bildiyi Tövrat. O 5 kitabdan ibarətdir və Tövrat kitabı Musa Peyğəmbər tərəfindən Yahudilərə nazil olub. Digər kitablar isə digər daha gec gəlmiş Peyğəmbərlər tərəfindən xalqa verilib. Kitablarda ümumiyyətlə Allahın Allah haqqında bilik, Allaha necə inam göstərmək, tariximiz, qanunlarımız ən əsas, əlbəttə ki, Yahudi xalqının, Tövratın 613 qanunu var. Onların bir hissəsi indiki zamana da yəni, istifadə olunmur, çünki onlar bilavəsdə Betülmüqəddəs, Betmiqdaş dediyimiz Yerusalimdə Süleyman Peyğəmbərin tikdiyi məbəd olub. Onlar son dəfə Romalılar, Roma İmperiyası tərəfindən məhv dağılıb. Orada qurbanlar gətirirlər, xüsusi ayinlər keçirdirdilər ki, onlara aid qanunlardır. Hal-hazırda bu Betülmüqəddəs yoxdur, ona görə də o qanunlar istifadə olunmur. Amma digər qanunlar var ki, yəni Tövratdan, ümumiyyətlə Yahudi qanunları onlar iki yerə bölünür. İnsanla insan arasında və insanla Allah arasında olan qanunlar. Dua etmək, səhər hansısa bir qadağan olunmuş, yeməyi yeməmək və s. Də insanın sırf özünə aid olan qanunlar Allahla insan arasında olan qanunlardır. Xoş rəftar etmək, oğurluq etməmək, insan öldürməmək bu insanla insan olan arasında olan qanunlardır. Ümumiyyətlə belə fərqlənir. Kitablar da dediyim kimi 24 müqəddəs kitabdır. Ondan əlavə Yahudi alimlərinin şərhləri var ki, şərh kitabları var ki, hansı ki bu Tövrat haqqında bu insanlara daha aydın olması üçün. Zaman keçdikcə insanların müdrikliyi də insanlardan zəifləyir. İnsan əvvəlki insan olan, məsələn, baxın, əvvəlki dövrün alimlərinə baxın, əllərində heç bir texnologiya, heç bir cihaz olmadan kosmik hansısa bir hadisələri izah edə bilirlər. Nə ilə? Öz biliyi ilə, yəni ki, hansısa bir riyazi formulaları icad edib, hansısa bir, yəni ki, ona nail ola bilirlər. Çünki onların qavrama, müdriklik səviyyəsi yüksək idi. Zaman keçdikcə buna tələbat yaranıb və Yahudi alimləri də bu kitablar yazıb, məsələn, Talmud dediyimiz böyük bir, belə deyək də, böyük bir kitablar silsiləsi var. Orada Yahudi qanunları, Yahudi həyat tərzi müzakirə olunur ravinlər tərəfindən və müəyyən qərarlar var ki, biz həm logik, belə məntiqi mübahisələr çoxdur orada. Yeri gəlmişdən siz sual verdiniz, bu Yahudi müdrikliyinin və yaxud da Yahudinin elmə olan, yəni ki, müvəffəqiyyəti nədən ibarət edir? Onun bir ünsürü odur ki, Talmud, məhz o Talmud kitabının, o Talmud kitabının 2000 yaşı var. 2000 ildir ki, hər bir Yahudi icmasında indi zəifləyib. Məsələn, indi biraz modernizm gəlib, insanlar dindən uzaqlaşıb. Qabaqlar hər bir Yahudi icmasında uşaqlıqdan yeniyyətmə olunan ki, o Talmud öyrənilib. O Talmudda ən çox məntiqi mübahisələr var. Çoxlu, məsələn, tamaşaçılar maraqlana bilər internet vasitəsilə Talmudun məntiqi mübahisələri, məntiqi misalları nətər yaranır. Onu uşaqlara verir. İnsan, uşaqlar onu öyrənir, oxuyur və insanda həm fantaziya, həm məntiq, həm logika, ümumiyyətlə ətraf mühit haqqında bilik, insanlar arasında münasibət və s. Bunlar hamısı onun özəyi oradadır. Və insan beynini o qədər o itilir ki, yəni ki, belə də fikrini itilir ki, yəni digər sahələrdə də artıq ondan çıxanda artıq insan yəni səriştəli olur. Hı-hı. Yəni bu çox töhfə verib, bu Talmud özü də töhfə verib. Digər kommentariya kitabları var, Şulxan Aruh var, bizim əsas şəriət kitabımızdır. Bu şəriətimizin toplumudur, bu Talmuddan yığılmış toplumdur. O da 500 il bundan öncə yazılıb, yəni yığılıb. Ondan öncə də
qanun kitablara. Yəni bu dediyim Yahudi kitabxanasının bir hissəsidir sizə izah elədim. Şabat günü haqqında məlumat almaq istəyirdim. Bildiyim qədərilə bu gün Şabat günündə, yəni insanlar toplaşıb hansısa bir ailəvi gün kimi qeyd eləyirlər və nələrisə qeyd eləyirlər, keçirdirlər. Siz bunu edirsinizmi və bunun üçün bir gün təyin olunub, xüsusi bir gün təyin olunub? Əvvəla o günü biz təyin eləməmişik, o günü Allah Taala təyin edib. Şabat günü, Şabat gününün müqəddəsliyi, Şabat gününün qeyd olunması Yahud dininin özəyidir. Məsələ burasındadır ki, bütün monoteist dinlər, həm Yahudi dinində, həm Xristianlıqda, həm İslamda Allah Taalanın dünyanın yaradılması haqqında məlumat var. Yəni Allah Taala 6 günə dünyanı yaradıb, biz bilirik hansı günlər nəyi yaradıb və 7-ci gün, yəni Şabat günü Allah Taala yaradılışını saxlayıb, yəni ki, tamamlayıb. Və həmin günü artıq, həmin günə elə bil ki, qədəm qoyulanda artıq bütün yaradılış tam və mükəmməl olub. Və həmin günü Allah Taala alqışlayıb və Yahudilərə Tövratda həmin günü müqəddəs gün kimi qeyd etməyə əmr edib. Nə üçün? Çünki Yahudi Şabat gününü qeyd etdikcə, Şabat gününü müqəddəs tutduqca, Allah, məhz Allah Taalanın bütün bəşəriyyəti yaratmağı hər dəfə təsdiqləyir, şahid olur. Şabat günündə Yahudi üçün müəyyən qadağalar var ki, onları etmək olmaz. Bu qadağalar nədən irəli gəlir? Allah Taala bütün işi tamamlayıb deyənə həmin günü və həmin günü işdən, elə bir ki, yaradmaqdan, biz dincəlmək sözünü istifadə etmək istəmirəm, çünki Allah Taala dincəlmək sözü istifadə etmək mümkün deyil ona qarşı. Çünki o yorulmur ki, dincəlsin də. Biz bu, yəni bu, biraz mən ondan ehtiyat edirəm o sözü istifadə etmək. Yəni ki, bütün iş tamamlanıb və ideal olub. Və yəni ki, dünyanın ilk ideal olan günüdür bu, Şabat. Aha. Ona görə də Yahudilər həmin günü müqəddəs sayır və müəyyən şeylər var ki, onlar, məsələn, Yahudilər onu eləyə bilmir. Müəyyən qadağalar var ki, hansı ki, fəaliyyət növləri, həmin günü, fəaliyyət növləri Yahudilər üçün qadağadır. Çünki həmin günü insanlar sırf özün Allah Taalaya Allah Taalaya həsr etməlidir və dualar edirlər, müəyyən sinagoga gedirlər, dualar edirlər, ailəsi ilə keçirdirlər. Çünki həmin gün insan özün tam azad, bütün qayğılardan, bütün işlərdən azad hiss etməlidir. Siz deyə bilərsiniz ki, məsələn, azad olmaq üçün bunu niyə məcbur edirsiniz? Bu istəyər azad olar, yoxsa yox. Burada seçim məsələsi deyil. Burada Yahudinin elə biz bayaq dediyimiz missiyasından biri də Şabatdır. Çünki Yahudini Yahudi saxlayan Şabatdır. Şabat günüdür, şənbə günüdür. O ki, qaldı ailə günə, bəli, əlbəttə ki, adətə uyğun olaraq 3 dəfə Şabat vaxtı stol, yəni masa açılır, yəni uşaq, bütün ailə, qonaqlar gəlir, bütün ailə bir masa ətrafına yığışır. Biz həftə ərzində ailəvi adamlar öz uşaqlarımızın neçə dəqiqə vaxtımız var biz vaxt sərf eləməyə. Məsələn, biz nə qədər vaxtımız var ki, uşaqdan sonra uşaq məktəbdə necə idi, özünü necə hiss edirsən, böyümüsən əməli başdı. Də onu görməyə boş vaxtımızda da indiki zamanında elədir ki, indiki zamanında daha da çətindir. Biraz öncədən, keçmiş zamanlarda daha asan idi. İnsanlar biraz özünə ünsiyyət heç olmasa var idi. İndi tamamilə o gedib, qadjetlər, buna insanları ünsiyyətin bircəyə həvəz edib və nə uşağın vaxtı var, başın qaldırsın, qadjetdən atasına baxsın, nə də valideynin. Ünsiyyət qıtlığı yani. Şabat günü bizdə, məsələn, qadağalardan biri od yandırmaq olmaz. Aha. Od yandırma olmaz və od yandırma olmaz deməli elektrikdən də istifadə etmək olmaz. Aha. Çünki o elektrik o qığılcımdır, od qığılcımdır və deməli telefondan istifadə etmək olmaz. Mobil telefondan istifadə etmək olmaz, televizora da baxmaq olmaz. Deməli mobil telefonda sırf ünsiyyət. Ünsiyyət, xoş əhval ruhiyyə, yemək, içmək, yatmaq, dua, ən əsası dua.
Allaha sevgi və həmin günün həzzini çıxartmaq, həmin gün ailəyə həsr etmək. Və əsas odur. Əgər bu seçim məsələsi olsaydı, indiki zamanada mənə, tutaq gözümə, gəlib desəydilər ki, şənbə günüdür, yaxşı olar ki, telefonu söndürəsən biraz ailənə. Deyərdim ki, hə, 5-10 dəqiqə qoy, şeyim, sonra baxarıq da. Amma seçim deyil deyənə biz bəzən yaxşı, bizim üçün xeyirli olan şeyləri bizə məcbur eləmək lazım olur. Hə, razıyam. Bizə məcbur eləmək lazım olur. Necə ki, uşaq anlamır, bu dərmanmı, bu yeməkmi, bu oxumaqmı, buna nə üçün lazımdır? Və o fikirləşir ki, bunu sevmirlər deyənə bunu məcbur eləyirlər. Və sonradan o qavrayır ki, bunu yaxşı ki, mənə bunu məcbur eləyirlər, bax, düz eləyirlər, bu elə mənə lazım idi. Ona görə də, məsələn, hər bir dində odur. İnsanın, məsələn, nəsə bir xoşuna gəlməyə də bilər, onun üçün narahat ola da bilər, amma qavrayanda, örgənəndə, oxuyanda başa düşür ki, bu necə də bunun özünün üçün lazımdır. Şabat da yəhudilər üçün belədir. Yəhudilikdə hansı bayramlar var və onları necə qeyd edirsiniz? Yəhudi təqvimində bayram kifayət qədərdir. Bizdən məsəl üçün yeni il, dediyimiz yeni il, Roş Hoşana, yəni ilin başı, ilin əvvəli deyilən yeni ildir, payız aylarına, sentyabr, oktyabr ayına təsadüf edir. Allah Taala bütün dünyanı gələcək ildə necə yaşayacağını, insanların, hətta ağacların belə neçə yarpaq çıxardacağını, insanların sağlam olacağını, olmayacağını, kim yaşayacaq və yaxud yaşamayacağını, müharibə olacaq və yaxud olmayacaq, ümumiyyətlə bütün bəşəriyyətin nə formada yaşadığını Allah Taala Roş Hoşana həmin günü qərara gəlir, həmin günü təsdiqləyir. Bu çox vacib gündür. Gələn il üçün bütün müqəddəratı, gələn ilin bütün müqəddəratı həll olunur həmin gün. Bizim ilə görə Roş Hoşanadır. Pesax bayramı var. Mən əsas bayramları salırım. Pesax bayramı var. Pesax bayramı. Bildiyimiz Pasxa. Bildiyimiz Pasxa, bilirsiniz, bu sözün özəyi Pesax sözündən götürülüb. Yahudi dilində Pesax yəni keçmək deməkdir, keçid. Pasxa sözü Yunan dilindən gəlib çıxıb xristianlığa. Ona görə biz Pasxa deyirik, amma orijinalı onun Pesaxdır. Xristianların Pesax bayramı, Pasxa bayramı da elə o tərəflərə, o vaxtlara yaz bayramıdır bizdə və hər zaman yazda olur. Yeri gəlmişdən deyim ki, Yahudi təqvimi o həm günlədir, həm ayladır. Gün-ay sintezi olan təqvimdir. Ona görə də bizim bayramlar hər zaman fəslin eyni vaxtına düşür. Məsələn, fəslin ancaq eyni vaxtına. Eyni fəsilə düşür. Eyni fəsilə düşür. Məsəl üçün, yazda olan bayramlar yalnız yazda olur. Məsələn, ildə gəzmir belə. Ayla olsaydı, il ərzində bayramlar gəzərdi. Yəni, eyni gündə qeyd olunmur. Məsələn, baxın da, İslamda məsələn, təqvim ay təqvimidir. İslam bayramları məsələn, il ərzində o hərəkət edir. 10 gün, 10 gün hərəkət edir. İl ərzində, mən il deyəndə gün ili əzərdə tuturam da. Yahudi təqvimi həm günlə müəyyən olur, həm ayla müəyyən olur. Sintezdir. Ona görə də bizim bayramlar təqvimimiz gün ilinə nisbətən öz fəslində qalır. Məsələn, Pesax bayramı, dediyim Pesax bayramı, Yahudilərin Misirdən çıxan hadisənin bayramıdır da. Həmin o müqəddəs bir hadisənin, Musa Peyğəmbərin Allah Taala tərəfindən göndərilən bayramdır. Pesax bayramı, orada bizim matça deyilən bir quru çörək yeyirik, bizim o milli tarixi yeməyimizdir, o vaxtdan bizə qalıb. Həmin bayram yazdadır. Və yalnız və yalnız yazda olmalıdır. O yaya keçsə, məsələn, təqvimə görə, o məntiqidir. Nə üçün? Çünki həmin bayramın digər adı Tövratda Xaqa Avivdir, yaz bayramı. Mən yaz bayramın payızda keçirsəm, o uca yaz bayramı olmur. Onu nəzərə alsaq ki, ona görə də təqvimimiz, bizim 4 ildən bir, bir də 9 ildən bir əlavə ay əlavə olunur. 13 ay olur bizdə. Adi illərdə, məsələn, keçən il Yahudi ili 13 aydı. Bir ay əlavə olunur, tənzimləmək üçün. Kalendar çıxmasın deyənə, yəni təqvim çıxmasın deyənə, onu tənzimləmək üçün əlavə
ay əlavə olunur ki, tənzih həmişə hər bir bayram, hər bir data, yəni öz fəslində qalsın. Bəs yaxşı, illərdə fərq var. Məsələn, biz indi 2024-cü ildəyik. Hansı il fərqi var? Məsələn, İslamda fars tərəflərdə 600 neçənci ildən sayılır deyə 1400 neçənci. İllərdə əlbəttə fərq var. Ha. Yəhudi təqvimi dünyanın yaranmasından hesablanır. Yəni, Yəhudi təqvimə görə bizim era və yaxud bizim eradan əvvəl belə bir anlam yoxdur. Hazırın neçənci ildir? 5784-cü ildir. Və bir aydan sonra Roş Hoşana bayramıdır. 5785-ci ilə keçəcək. Sonradan Yəhudiliyə qəbul edən insanları digər Yəhudilər necə qəbul edir və bir insanın Yəhudiliyə qəbul etməsi üçün lazım olan aqlar nələrdir? Bilirsiniz, ümumiyyətlə, Yahudçilikdə dəvət yoxdur. Dinə dəvət deyən bir proses yoxdur. Əksinə, qadağandır. Yahudi dinin biraz fərqi ondadır ki, digər dinlərdən fərqi ondadır ki, Yahudi həm milliyyətdir, həm də dindir. Tam din də demək olar, bu həyat tərzidir. Yahudilik bir həyat tərzidir. Və Yahudi dininə mənsub olmaq üçün gərək Yahudi anadan olasın. Məsəl üçün, daha asan da olsun deyənə, daha asan olsun deyənə bir misal çəkin. Məsələn, xristiyan dinini götürək. Amerikanlı da xristiyan olur, rus da xristiyandır, ingilis də xristiyandır. Bunlar milliyyətləri fərqlidir, amma dinləri eynidir, xristiyan dinidir. Təriqətləri qoyaq bir yana, dək ki, bir təriqət var. Digər milliyyətdir, digər dilləri var, digər adət-ənənələri var. Ümumiyyətlə, bir-birindən fərqlənir, hər bir formada fərqlənir, amma dinləri eynidir. Yahudilikdə belə bir tam fərqlidir. Yəni, Yahudi dini, Yahudi olmaq üçün, yəni Yahudisənsə, deməli, sən Yahudi anadan olmalısın. Yahudi anadan. Yəni, bu həm milliyyətdir, həm də dindir və Yahudilər hamı bir-birinə bir ailə kimi baxır. Yəni, sonradan qəbul edib girə bilməz. Yox, olur. Bir ailə kimi baxır, məsəl üçün, İbrahim Peyğəmbərin övladları, belə gedir da, İbrahim Peyğəmbərin övladları, övladlarının Yaqub Peyğəmbərdən gələn qolu. Çünki İbrahim Peyğəmbərin digər övladları ərəblərdir. Məsələn, İsmail və s. İsxaq İsmail orada iki qola ayrılır. Sonra İbrahim, İsxaq, Yaqub, Yaqubun 12 oğlu və 12 oğlundan gələn 12 nəsil Yahudilər. Digər qolu İbrahim, İsmail və onun da 12 oğlu. Və oradan gələn ərəb tayfaları və s. Bu, milliyyətcə deyək, genetik milliyyətcə deyək. O ki, qaldı Yahudi həyat tərzini, Yahudi dinini qəbul etmək, bu mümkündür. Buna Yahudi dinində qiyur deyilir. Yəni ki, Yahudi dininə keçmək. Bu, olduqca digər dinlərdə keçməkdən fərqlənir. Nədən? Birincisi, öz xoşun olmalıdır. Ora Yahudi dininə qəbul edən adam sübut eləməlidir ki, bu hansısa bir bunun marağı yoxdur. Yəni ki, sadəcə olaraq bu hardansa öyrənib, oxuyub və buna bu insanın şəxsi bunun istəyi var. Vəssalam. Hansısa bir marağı olmamalıdır. Və yaxud əksinə biz bilirsiniz, insanlar Allah da Allah istəsəydi ki, insanlar hamısı bir dinə qulluq eləsin, bir cür olsun. Hamının elə bir dində, elə bir din olardı. Yəni, bir millət ola, belə deyək. Allah da Allah istəsəydi ki, insanlar, yəni ki, hamısı eyni olsaydı, yəni bir din olsaydı, bir millət olsaydı, elə bir millət yaradardı. Adın bir nəyəsə qoyardı, elə hamımız elə bir fərqlidir. Bir dildə danışadı. Bir insan digər millətin nümayəndəsidirsə, deməli, Allah da Allah elə istəyib. Amma o insan daxili tələbatı varsa, hansısa bir, yəni, məsələn, tutaq ki, Yahudi dinin daxili tələbatı varsa, o qəbul olunur, müəyyən o oxuyur, o öz biliklərə malik olur ki, yəni ki, bu Yahudi dini də qəbul eləyir, bu qanunları yəni, yerinə yetirməlidir. Onun imtihanını keçir, xüsusi deyilir, dini məhkəmə var ki, onun imtihanını keçir. Var, var dini var, məhkəmə. Dini məhkəmə var, İsraildə var. Dini məhkəm var ki, onun yəni ki, imtihan eləyir və qəbul eləyir. Xüsusi proses var qəbul eləmək üçün. Yəni, ən əsası da ki, bu bilikdir və istəkdir və heç bir qıraq marağın olmamalıdır. Sırf öz xoşu, öz istəyir. Öz xoşu bilinir də, yəni insan gəlir, deyir ki, mən Yahudi olmaq istəyirəm. Soruşsan ki, nə üçün biridir, məsəl üçün, mən İsrailə köçmək istəyirəm. Hə,
Hə, bu səbəb deyil. Yəni ki, bu bilirsiniz, Allaha bağlılıqdır. Ya siz Allaha inan, fərqi yoxdur. Sən Yahudisən, Xristiyansan, Müslümansan, Allaha inan heç bir maraqdan irəli gəlməli deyil. Çox sağ olun, gəldiniz, dəvətimizi qəbul elədiniz. Sizə həyatınızda uğurlar arzu edirəm. Çox sağ olun. Bu videonun da sonuna gəldik. Üzləşməyə baxırız. Gələcək bölümlərimizdə qonaq qismində kimləri görmək istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Özünüzə və üzünüzə yaxşı baxın.